è un piacere personale per me. Cenab-ı Prezident, sizi burada, İtalya'da, Roma'da, Quirinale Sarayı'nda kabul etmekten şahsen iftihar hissi duyuram. Hoş gelmişsiniz. Bu il ülkelerimiz arasında diplomatik münasebetlerin 30 illiğini qeyd edirik. Bu səhər siz Azerbaycan səfirliyinin yeni binasını açdınız. Bu İtalya ile Azerbaycan arasında dostluq əlaqələrinin mühüm nümunəsidir. Əlaqələrimizin strateji əhəmiyyətindən xəbər verən 2020-ci ildəki səfərdən sonra sizi burada Quirinale Sarayında yenidən qəbul etməkdən çox məmnunam və şərəf hissi duyuram. Bir daha hoş gəlmisiniz, Cənab Prezident. Dəvətə və qonaqpərvərliyə görə sizə minnətdaram. Mən son səfərimi də xatırlayıram və əldə edilmiş bütün razılaşmalar həyatda öz əksini tapır. Biz keçən dəfə sizinlə burada görüşəndə strateji tərəfdaşlığa dair mühüm sənəd imzalamışıq. Və eyni zamanda Azərbaycan-İtaliya Universitetinin yaradılması haqqında söhbət etmişik. Artıq bu gün İtaliya-Azərbaycan Universitetinin yaradılması istiqamətində önəmli addım atılır.